Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. Döyüş sənətləri dünyasının ilk buraxılışını izləyirsiniz. Şəxsən mən bir Azərbaycanlı olaraq Azərbaycan xalqının çox mərd, mübariz, vətənpərvər və döyüşsevər bir xalq olduğuna əminəm və döyüş sənətləri dünyasının da yaranmasının əsas səbəbi məhz bunlardır. Döyüş sənətləri dünyasının hər buraxılışı müəyyən bir döyüş növünə əsr olunacaq. Verilişdə eşitmədiyiniz və bilmədiyiniz maraqlı və dolğun məlumatlar, rəngarəng, dinamik və indiyə kimi görmədiyiniz möhtəşəm görüntülər sizə təqdim olunacaq. Verilişimizin qaydalarına görə hər buraxılışda müəyyən bir döyüş növü üzrə dünyada tanınmış bir ustad bir müddət ərzində mənə döyüş texnikasını öyrədir və sonda həmin növ üzrə ağır çəkili döyüşçü ilə döyüş keçirirəm. Və siz tamaşaçılar üçün ən maraqlısı olacaq ki, biz verilişimizi Azərbaycanda yox, sözü gedən döyüş sənətini məhz öz vətənində hazırlayıb sizə təqdim edəcəyik. Döyüş sənətləri dünyası Azərbaycanın televiziya layihəsi olduğundan ilk buraxılışımızı biz vətəni Azərbaycan olan Turando döyüş sənətdən seçmişik. Mənim həmsöhbətim Turando döyüş sənətinin yaradıcısı, Dünya Turando Assosiasiyasının prezidenti Grandmaster Süleyman Məmmədlidir. Salam Süleyman müəllim. Mənim ilk sualım sizə belə olacaq. Ümumiyyətlə, Turando döyüş sənəti necə və hansı zərurətdən yarandı? Demək olar ki, mən 40 ilə yaxındır ki, şərh döyüş sənətləri ilə məşğul oluram. Çox növlərlə tanışdığım var. Dünyanın 46 dövlətində olmuşam, çox döyüş növləri görmüşəm. Və belə fikirləşdim ki, tarixən Türk dövləti olub, böyük dövlət olub. Fikirləşdim ki, bəs belə bir dövlətin necə ola bir döyüş sənəti olmaya. O döyüş növünü yaratdım. Bu döyüş növü də yaratmaq birinci məsələ deyil. Dünya idman cəmiyyətləri, assosiasiyalar var ki, hansı ki, təzə bir növ yarananda orada hökmən qeydiyyatdan keçməli. Əgər qeydiyyatdan keçməsə, o növ bir növ kimi öz tarixi yerinə tapmır. Əsas da 4 böyük cəmiyyət var, gözlədik. Həyəcan içində fikirləşirdik ki, ola bilsin qeydiyyatı almayalım. Çünki Turandoda da həmin türkçülük var, həmin İslam var. Ona görə tərəddüd edirdi. Ancaq cavab aldıq və orada yazılmışdı ki, 7 nəfər böyük ustadlar, grandmasterlər sizin bu növə baxdı, video materiallara baxdı, sizin hərəkətlərinizə baxdı və yetirliklə bu növü qəbul elədi. Bu bizə böyük sevinçlik duyğusu yaratdı. Deməli, 2004-cü ildə Turando rəsmi olaraq Dünya İdman Təşkilatları tərəfindən qeydiyyata alındı. İndi mənə hərdən sual olur. Turando başqa növlərdən necə fərqlənir, üstünlüyü varmı? Turandoda bütün duruşlar təbiidir. Hərəkətlər çox rəngarəng, universal, realdır. Bu əlamətlərinə görə Turando başqa növlərdən çox geniş fərqlənir. Dünya Turando Assosiasiyasının mərkəzi harada yerləşir və neçə ölkə daxildir? Mərkəz Azərbaycanda yerləşir. Dünya Turando Assosiasiyasının mərkəzi təxminən bu saat 30-dan çox dövlət var. Xüsusilə mən axırıncı dəfə Koreyada olanda bayaq dedim ki, 2008 sentyabrində və ondan sonra noyabr ayının başlanıcında mən Koreyada ikinci dəfə Dünya Kubokunda iştirak edək, orada da maraq yarandı və digər dövlətlər də üzv olmaq istəyir. İndi bu təşkilatı məsələlərdir. Gələcəkdə yaxın ki, sayı çox alacaq. Turando ilə məşğul olan idmançı hansı xüsusiyyətlərə malik olmalıdır? Digər idman növlərində olduğu kimi Turandonun da öz fəaliyyət prinsipi var. Məsələn, bir-birinə hörmət, böyüyə hörmət. Və Turando, məsələn, gənclərdə məşğul olanda nə yaradır? Mənəvi təmizlik, xüsusilə buna çox ciddi fikir verdi ki, gənclər mənəvi cəhətdən təmiz olsun, spirtli içkilərdir, narkotik maddələr qəbul eləməsinlər. Burada əsas bizim məqsədimiz olur ki, istər idman növü, xüsusilə də kombat Turandoda məqsəd olur ki, indiki gəncləri vətənpərvəri ruhunda mənəvi cəhətdən daha ciddi tərbiyə eləsin. Aydın məsələdir ki, bizim dövlətimiz hazırda müharibə şəraitindədir və torpaqlarımız işğal altındadır. Bizim qarşımızda ümumiyyətlə vətənimizin xilası olması durur və Turando bu cəhətdən mühüm rol oynayır. Süleyman müəllim, Turando haqqında geniş məlumat verdiniz, amma bu döyüş sənətini yaxından izləmək daha maraqlı olardı.
Elə isə indi bizim turandaşların məşq etdiyi zala gedək, orada bir söhbətimiz davam edə və nümayişə baxaq. Hazırda biz Dünya Turanda Assosiasiyasının idman zalındayıq. Turandaşlarımız məhz bu zalda məşq edirlər. Gəlin bu məşqləri bir gəzləyək. Verilişin qaydalarına görə hər dəfə bir döyüş sənəti haqqında veriliş çəkəndə bu növün usta, bir ustadı, tanınmış ustadından dərs almalıyam. Və bu məşqlərin sonunda müddət bitdikdən sonra həmin ustadın tanınmış və çox güclü dərəcələri və nailiyyətləri olan bir döyüşçü tələbəsi ilə döyüş keçirməliyəm. Sizcə məndə bu alınar? Onu təcrübədə yoxlamaq lazımdır. Görək, sənə şücaətini göstərəcəksən. Alınar, sonrasına baxar. Gənə salına bilər, ancaq məşq eləmək lazımdır. Mən sənin üçün tələb eləmə birini də rəqib seçmişəm. Natiq, sən də birgə işləyən Natiq Mehdiyev olacaq. Görək, nə öyrəcəksən bu müddət ərzində? Sonra qüdrətini göstərəsin. Artıq sən zalda öz məharətini göstərdin. Bundan sonra hərəkətlər davam edəcək, məşqlər davam edəcək. Əminəm ki, qara kəmərə layiq görəcəksin. İndi mən sənə təqdim edirəm göy kəmər.
Beləliklə, uzun müddət davam edən gərgin məşqlərdən sonra Süleyman müəllim məni yeməkxanaya da apardı. Amma orada hər şey mənim istədiyim kimi olmadı. Bəli, Süleyman müəllim, nəhayət ki, biz də gəldik yeməyə. Bu qədər məşqdən sonra yəqin ki, inşallah meyvəni mən özüm yeyəcəm. Deməli, inşallah bizə iki şiş lülə, iki şiş tikə, iki kartof, iki pomidor, bir də içalat. Bir dəqiqə deyən, bir dəqiqə olun deyən. Yeməklərin təhkimi xarşını dəyişərsiniz. Oradan yumurta, pomidor, qayqanağı, salat, kartof qızartması bir də varsa, makarondan vermiş eldən görünə varsa ondan gətirəsiniz. Ət düzdür. Fiziki güc verir, ancaq hissiyatı azaldır, bədənin reaksiyasını zəiflədir. Dediyim qidalar da ki, öz tərkibinə görə çox zəngindir. Xiyar karbohidratların yağa çevrilməsini ləngidir, tənzimləyir. Pomidor da tərkibində turşu var. Bu da ki, maddələr mübadiləsinin tənzimləməsində çox yardımçıdır. Saf yeməklərdir, yeyəndən sonra özünü hiss edəcək. İndi başda görək. Salatdan başla, mədəni hazırlasın. Bəs çörək yiyəcəyik biz, yoxsa çörək? Çörək yemək lazım deyil. Çörək də təcəl. Çörək də getdikcə rasiyondan çıxartmaq lazımdır. Ona məsələ, makaron unlu yemək tamamilə əvəz edəcək. Ya Allah.
till the lights go out, till my leg give out, can't shut my mouth, till the smoke clears out, and my high her house, I'ma rip this shit, till my bone collapse, till the roof comes off, till the lights go out, till my leg give out, can't shut my mouth, till the smoke clears out, and my high her house, I'ma rip this shit, till my bone collapse. Music is like magic, there's a certain feeling you get when you reel and you speak, and people are feeling your shit, this is your moment, and every single minute you spin, trying to hold on to it, cause you may never get it again, so while you're in it, try to get as much shit as you can, and when you run it's over, just admit when it's at its end, cause I'm at the end of my wits with half the shit that gets in, I got a list, here's the order of my list that it's in, it goes Reggie, Jay-Z, Tupac, and Biggie, Andre from Outkast, Jada, Corrupt, Nas, and Thimmy, but in this industry, I'm the cause of a lot of envy, so when I'm not put on this list, the shit that's not offending, that's why you see me walk around like nothing's till the smoke clears out and my high her out. I'ma rip this shit till my bone collapse. Artıq uzun müddətdir ki, gərgin və intensiv məşqlərimiz davam edir və Süleyman müəllimin sözlərinə görə, Turandu məndə heç də pis alınmır. Hər halda uzun müddət ayrı-ayrı döyüş növləri ilə məşğul olmağım burada öz sözünü deyir. Məşqlərin çox hissəsinin geridə qalmasına baxmayaraq, qarşıda məni daha çətin imtihanlar gözləyir. Ən çətini isə Süleyman müəllimin çempion tələbələrindən biri ilə döyüş keçirməyimdir. Amma rəqibimin güclü döyüşçü olmasına baxmayaraq, Süleyman müəllim keçdiyi məşqlər və etdiyi söhbətlərlə əminlik hissini məndə yaratmağı bacardı. Rəqib demişkən, maraqlı bir natiq döyüşə necə hazırlaşır?
Talib bir neçə aydır ki, Süleyman müəllimin yanındadır. Grandmaster onu hazırlayır. Bütün döyüşlərdən keçib, bütün Trandon elementlərini öyrənib və axırıncı onun döyüş qalıb mənimlə döyüşsün. Və onun çətin ki, üzərimdə qalib gələ. Artıq neçə aydır ki, sən əzmlə çalışdın. Trandon demək olar ki, bütün baza hərəkətlərini öyrəndin. İndi qarşıda böyük sınav imtihanı durur. Döyüşdür. Döyüşsən üçün birinci dəfə deyil, başqa növdən sən döyüşlərdə çıxmasan. Ancaq hazırlığından görüşür ki, bu imtihandan da çıxarsan. Mən bir şey bilirsiniz, sizin də əminliyə bir şey var ki, hər halda ona görə mən sizdən istədim ki, siz məni məşq elətdirəsiniz ki, mən bilirəm, siz az bir müddətdə doğrudan da qara kəmər səviyyəsinə çatdıra biləcək bir ustadsınız və bunu siz bacaracaqsınız. Və mən məşqlərdən ümumi görürəm ki, həqiqətən də sizin keçdiyiniz sistem necədir. Mən özümü şəxsən hazır hiss edirəm döyüşə. Ya Allah, gedək. Yeah.
Artık bir neçə aydır seninle bir yerdə məşq prosesi keçdik. Görünür ki, əvvəlcədən sənə hazırlığın olmuşdur. Öz mahir ustalığını göstərdi. Tüm sınaqlardan çıxdı və vaxtından əvvəl Turamda üzrə qara kəmərə layiq görüldü. Və Turamda assosiasiyası adında sənə bu qara kəmər təqdim olunur. Sənə can sağlığı, uzun ömür arzulayıram. İlk buraxılışımızda vətəni Azərbaycan olan Turandu adlı imtihanın layiqincə öhdəsindən gələ bildim. Amma nə qədər sizə maraqlıdırsa, inanın mənə elə o qədər də özümə maraqlıdır ki, qarşıda məni gözləyən qərib ölkələrdəki imtihanlardan necə çıxacam. Gələn buraxılışımızda sizə təqdim edəcəyimiz döyüş növünü isə sürpriz olsun deyə sir olaraq saxlayacağım. Sürpriz demişkən, Süleyman müəllimin də məşqlər zamanı mənə sürpriz olmuşdu. Salamat qalın.